Selam usta. Özür istedim. Bir de size bir soru sorabilirim. Buyurun. Bu telefonu cemsi 7 günde almışam. Hı. Aldığım günden telefonda problem var. Telefon özünü sönür, yanır. Aldığım dükkanı kaytarmak istedim. Buna kaytarmıyorlar. Bu neyini mi ben? Verin bakarım. Buyurun. Şöhrət Səfərov bir neçə gündür ki ikinci əl telefon alıb, lakin telefonda bir müddət sonra nasazlıqların olduğu üzə çıxıb. O bu barədə telefonu aldığı dükana müraciət etsə də, sahibkar onu qaytarmaq deyil, yalnız təmir etməyə mümkün olduğunu bildirib. Telefonu getirmişəm, gedib dükana almışam 300 manata. Aparmışam evə. Bir gün normal işlədi, ikinci gün nasıl telefon ekran qarışdı. Qaralır və bəzi problemi yaranır. Blok düyməsini basıram, açılmır. Aparam həmin dükkana sabah sürün. Deyir ki, narahat olmayın, olan şey düzələcək. Tezdən sabahsı yenə getirəm evə. Yenə həmin problema yaranır. Aparıb qaytarmaq istəyirəm, telefona qaytarmırlar. Bəs belə mallardan sığortalanmaq üçün nə etmək olar? İstehlakçı öncə bilməlidir ki, mobil telefon alarkən mal barədə zəruri və ətraflı məlumatların verilməsini satıcıdan tələb etmək lazımdır. Müştərinin müraciətinə əsasən, satıcı onu telefonun istifadə qaydası ilə tanış etməlidir. Bu proses zamanı cihaz yığılmış hazır vəziyyətdə nümayiş olunmalıdır. İkinci əl telefonların əksəriyyətində zəmanət olmadığından onları diqqətlə yoxlamaq olduqca önəmlidir. Mobil telefon alarkən onun orijinallığını ilk növbədə özünüz yoxlamalısınız. Bunun üçün çox sadə üsullar var ki, onlardan istifadə edə bilərsiniz. Telefonda ulduz, diyez, 06, diyez yığmaqla siz mobil cihazın e-mail kodunu ekrana gətirə bilərsiniz və həmin kodla telefon qutusunun üzərindəki kod eyni olmalıdır. Bundan əlavə, telefon və onun aksesuarlarının orijinal və ya saxta olduğunu fərqləndirmək üçün bir neçə üsul var. Mobil cihaz alarkən onun təmir olunub-olunmadığını da müəyyən etmək olur. Bunun üçün ilk növbədə telefonun bəzi hissələri ətraflı baxışdan keçirilməlidir. Hansısa bir yerdə bulam olur. O, yəni ki, bilinir, məsələsində bu telefonda yoxdur. Amma bu telefonda göstərmişsə, bu telefonda görürsünüzsə, burada bulam var. Bundan hiss olunur ki, bu açılmayıb. Həm də vinklərdə atfer krizi yoxdur. Bəzən telefon satışı ilə məşğul olan sahibkarlar da müəyyən problemlərlə üzləşir. Bu, əsasən, oğurluq telefonlarla bağlı olur. Satıcılar belə məqamlardan sığortalanmaq üçün bəzi önləyici addımlar atır. Biz ilk növbədə telefonu gətirən şəxsin şəxsiyyət vəsiqəsini istəyirik. Yəni, onun oğurluq olub-olmadığını qarantiyaya götürmək üçün. Sonra da ki, telefonun orijinal olub-olmadığını yoxlayırıq və həmin telefonun qiymətini deyib, dəyərləndirib, müştəri razı olarsa, alqı-satqı aparırıq. Mobil telefon aldıqdan sonra istifadəçi onu yerə salmış, yaxud ehtiyatsızlıq ucubatından daxilinə nəmişlik sızıbsa, istehsalçı qüsurlara görə zəmanət məsuliyyəti daşımır. Əks halda, istehlakçıların hüquqlarının müdafiəsi haqqında qanun əsasən, cihaz pulsuz təmir oluna və ya təmir xərcləri ödənə, cihazın qiyməti təmir xərci qədər azaldıla, digər modellə əvəzlənə yaxud da ödənilən məbləğ geri qaytarıla bilər. Əgər telefon təmir üçün götürülübsə, qüsur aktı tərtib edilməli və zəmanət talonunda müvafiq qeydlər aparılmalıdır. Cihazın təmir olunduğunu təsdiq edən qəbz isə müştəriyə təqdim edilməlidir. Bu, sonradan yarana biləcək mübahisələrin hüquqi yolla həllində əsas rol oynayır.